Həmçinin qardaş bir sual verir. O sual da budur ki, deməli, yəni bəzi bu sual əsas kimlərdə olur? Qardaşlarda, yoxsa cahillər deyirlər bu sualı? Hə, ixvanlar. Yəni bəzi bidət əhlindən bəziləri bu növ şübhə salmaq üçün deyirlər ki, məsələn, Şeyx Əlbəni Rəhməhullah, misal üçün, bu misaldır və başqa məsələlərdə də ola bilər. Məsələn, Şeyx Əlbəni Rəhməhullah rükudan sonra əlləri qaldırıbdı, rükudan sonra əlləri bağlamağı bidət görüb və lakin Şeyx İbn Bəz, Şeyx İbn Hüseymin bunu caiz görüb. Siz nə üçün Albaninin bu sözü ilə İbn Bazı və Hüseymini bidətçi görmürsünüz, beləmi? Cavab budur ki, axı, ümumiyyətlə, bir əmələ bidət hökmünü verməklə o əməli edən və ya onu o əməli caiz görən, sünnə görən arasında fərq var. Yəni, alim ola bilsin ki, bir əmələ deyir ki, bu əməl bidətdir və lakin ola bilsin onu edənə bidətçi deməsin. Bu, söhbət gedir avam cəmaatdan. Yəni, hətta avam cəmaat. Sən bilirsən ki, bir əməl ittifakla bidətdir. Hətta alimlərin ittifakı ilə bidət ola bilər. Amma ola bilsin, onu edənə bidətçi deməyəsən. Və lakin, alimlərin fətvasına gəldiyidə isə, məsələ tamamilə başqa cürdür. Bax, məsələ, bu fiqhdə qaydadır. Tutaq ki, mən imamın arxasında, cəmaat namazında Fatihə surəsini oxumağı vacib görürəm. Bu qardaş vacib görmür. Və bu imamın arxasında Fatihəni oxumur. Mənə görə imamın arxasında Fatihəni oxumamağım, mənə görə imamın arxasında Fatihəni oxumamağım namazı batil edir. Mən hökm verə bilərəm mi ki, bunun namazı batildir? Bütün fəqihlər ittifak edib ki, yox. Aydın oldu. Niyə? Çünki bu ehtiqat, çünki hökm bunun ehtiqadına görə verilir. Çünki bu fikri məsələdir, ictihadi məsələdir. Əqidə məsələsi deyil. Ona görə Şeyx İbn Baz deyir ki, kim imamın arxasında Fatihə surəsini oxumasa namazı batildir. Və lakin deyir, o kəs ki, unutqanlıqdan oxumasa və ya imamın arxasında Fatihəni oxumaq vacib deyil, buna ehtiqat edib oxumasa namazı səhihdir. Bu məsələ də belədir. Çünki Şeyx Albani bu əməli bidət görür, Şeyx İbn Baz Hüseymin o əməli əslində nə görür? Sünnə görür. Və Şeyx Albani ona onun rəyi üzərindən hökm verir, öz rəyi üzərindən yox. O fiqhdə bütün fəqihlərin ittifak elədiyi məsələdir. Vəssalam. İxlasla.com saytı tərəfindən təqdim olundu.